Salam, hər vaxtınız xeyir dəyərli kanal istifadəçiləri. Bu dəfəki videomda sizə qəbul tipli bir sınağı izah edəcəm. Videonun əvvəlində sınağı yerləşdirmişəm. Çalışın birinci videoya baxmamışdan əvvəl sınağı işləyin. Ondan sonra baxın görək neçə düzümüz qalacaq, neçə səhvimiz qalacaq və yaxud səhv elədiyimiz şeylər nələrdir bir-bir öyrənək. Başlayaq elə birinci sualdan. Yanlış yazılmış sözü göstərin. Orfoqrafiya sözün düzgün yazılışıdır. Demək olar ki, orfoqrafiya ilə bağlı sual hər imtahan düşür. Yanlış yazılmış sözü göstərin. Şərtimiz belədir. Yadınızda qalsın ki, bir-bir variantlara baxaq. Oftalmologiya, iştirak, fövqəladə, kompromis və əskik. Yadınızda qalsın ki, oftalmologiya sözündə ikinci hecadakı sait o yox adır. Oftalmologiya, yəni sözün düzgün yazılışı belə olacaq. Mütləq bunu bir yerə qeyd edeyim. Bu yazdığım söz dekabrın 22-si imtihana düşmüş sualdır. Yadınızda qalsın, yəni ola bilər ki, təkrar həmin sözü sala bilərlər. Bu sözü unutmayın, yəni. İndi deməli, baxaq ikinci suala. Hansı cümlədə virgül yanlış qoyulub? Yadınızda qalsın ki, o bu əvəzliyindən sonra virgül məsələsində çox diqqətli olmaq lazımdır. Birinci sizin ən birinci edəcəyiniz şey nədir? Burada əgər cümləni verəcəksinizsə, siz orada o bu əvəzliyinə sual verin. Əgər hansı sualını verəcəksinizsə, bilin ki, ondan sonra virgül qoyulmayacaq. Ancaq kim sualını verəcəksinizsə, virgül ola da bilər, olmaya da bilər. Bəzi şərtlər var, o şərtləri mütləq yadınızda saxlayın. Bununla bağlı video da çəkmişəm. Əgər baxmamısınızsa, mütləq baxın, qeydlərinizi götürün. Deməli, başlayaq, baxaq A variantına. O, olmaya bu məsələni heç kimə demək istəmir. Olmaya burada modal sözdür. Əgər modal sözdürsə, hər iki tərəfindən virgül olmalıdır. Deməli, birinci düzdür. B-yə baxaq. O, axırıncı məktubu oxumaq istəmirdi. Axırıncı burada saydı. Ondan sonra əgər say gələrsə, virgül qoyulacaq. Sonra C variantına baxaq. O nə qədər gözləyəcəyini bilmirdi. Nə qədər sual əvəzliyidir. Yadınızda qalsın ki, o bu əvəzliyi kim sualına cavab verərsə, özündən sonra əvəzlik gələrsə, virgül qoyulmayacaq. Burada nə qədər əvəzlik olduğuna görə virgül qoyulmamalıdır. Elə düzgün cavabımız C variantıdır. D variantı ilə Y variantında yoxlayaq. O şəkil çəkməyi sevir. Şəkil isim olduğuna görə ondan sonra virgül qoyulacaq. Y variantında da o gərək ki sabah buraya gələcək. Gərək ki burada modal sözdür. Əgər modal sözdürsə hər iki tərəfindən virgül olmalıdır. Bir də bir şey də deyim, bunu da qeyd edeyim. Yadınızda qalsın ki gərək sözü özü təkcə ədatdır. Ancaq gərək ki yazılanda bu olacaq modal söz. Mütləq yadınızda saxlayın, qarışdırmayın. Düzgün cavabımız oldu C variantı. İndi keçək üçüncü suala. Hansı sözün vurğusu yanlış göstərilib? Vurğu da hər imtahan düşən mövzudur. Enerji, ellipsis, viza, avtobus və servis. Deməli, yadınızda qalsın ki, enerji sözünü bəzən enerji belə tələffüz edirik. Ancaq düzgün deyil. Enerji sözündə vurğu sonuncu hecad olmalıdır. Enerji yox, enerji. Deməli, A variantı düzdür. A variantı düzdür. Keçək B variantına. Ellipsis yox, ellipsis. Yadınızda qalsın ki, bu sözdə bir açıqlayıcı sözü ellipsis. Bəzən belə tələffüz edirik, ancaq düzgün deyil. Vurğu birinci hecada olmalıdır. Elə düzgün cavabımız B variantıdır. Viza düzdür, birinci hecadadır. Avtobus to, yəni ikinci hecadadır, bu da düzdür. Servis birinci hecadadır. Bir də yadınızda qalsın ki, ola bilər ki, servis sözüyündən səhv salasız. Bunu da yadınızda saxlayın ki, serviz z ilə olanda bu vurğu sona düşəcək. Ancaq s ilə olanda servis əvvələ düşəcək. Atlas sözündə də belədir. Əgər s ilə bitirsə əvvələ düşəcək, z ilə bitirsə sona düşəcək. Deməli, indi baxaq dördüncü suala. Mənim fikrim onda, bacımın qızında idi. Cümləsində əlavə aiddir. Yadınızda qalsın ki, əlavə həmişə ikinci tərəfdir və əlavə aid olduğu üzvlə həmişə eyni cümlə üzvü olmalıdır. Bacımın qızında idi. Burada xəbər gedir, bacımın qızında idi, onda idi. Sadəcə burada idi sözünü ixtisara salıb. Ancaq yenə də bizdən soruşanda ki, əlavə aiddir, yəni əlavə hansı cümlə üzvünə aiddir, yenə də biz onu xəbər götürəcəyik. Nə mənim fikrim? Burada da mübtəda mənim fikrim üçüncü növ təyini söz birləşməsidir. Düzgün cavabımız olacaq B variantı. Yəni burada idini ixtisar edəndə həmişə ona fikir verin. Bilin ki, aid olduğu üzvdən əlavə həmişə eyni cümlə üzvü olmalıdır. İndi keçək 5-ci suala.
Deməli, 5-ci sualda deyir, hansı cümlələrdə feylin şərt şəklindən istifadə olunmuşdur? Bilirik ki, feylin şərt şəkli sa, səd. Ancaq yadımızda qalsın ki, bu sayın biz isəni qarışdıra bilərik. Bəs necə eləyək ki, qarışdırmayaq? Bir-bir variantlara baxaq. Aynur, dərsini oxuyacaqsansa, bizə gələrsən. Deməli, burada sağını görürük. İndi baxmalıyıq nəyə? Bu sözü həmişə təhlil edin. Təhlil edəndə sizə daha rahat gələcək. Sözün kökü oxu. Oxudan sonra oxuyacaq. Acaq əcək bilirik ki, gələcək zamanın şəkildisidir. Yadınızda qalsın ki, siz burada zaman şəkildisini tapan kimi deyəcəksiniz bu xəbər şəklindədir. Deməli, bu söz şərt şəklində olmadı, bu xəbər şəklindədir. Əgər bu sada xəbərdən sonra gəlibsə, deməli, burada olacaq isə. Demək olar ki, həmişə belə, şərt belə olanda sizi həmişə bu isə ilə çaşdırmaq istəyirlər. Ancaq bunu əgər fikir versəz ki, bu acaqdır, ardı, ırdı, bunlar zaman şəkildisidir, o dəqiqə biləcəksiniz ki, bu isə hissəciyidir. Çünki əgər zamandan sonra gəlibsə, bu sah isə hissəciy olur. İndi B variantına baxaq. Sən hər şeyi bilirsənsə, ona da öyrət. Yenə sözün kökü bil, bilir indiki zaman, yenə indiki zamanı tapan kimi bildim ki, xəbər şəklidir. Sağda gəlibsə, deməli bu yenə burada isə hissəciyidir. Sonra baxaq C variantında. Sifariş vaxtında gəlməsə, şikayət ediləcək. Burada sözün kökü gəl, gəlmə, mamə, inkar. Sa isə şərt şəkli. Özündən əvvəl ya feylin şəkli, ya da zaman gəlməyib deyə, ona görə biz bilirik ki, burada elə şərt şəkli olacaq. Düzgün cavabımız, yəni C variantıdır. Digər variantları yenə yoxlayaq. Uşaqsansa, böyüklərin işinə qarışma. Burada görürsünüz, şərtdə yazılıb ki, hansı cümlədə feylin, axı uşaq heç ümumiyyətlə feyl deyil, ona görə bu variantıda çıxırıq. Y variantına da baxaq. Ərizəni yazmalısansa, vaxtında yaz. Burada sözün kökü yaz. Malı məli. Malı məli də bilirik ki, bu vacib şəklinin şəkildisidir. Vacib şəklinin şəkildisi olduğuna görə, deməli, sağ burada yenə isə hissəciyidir. Artıq biz buna şərt şəkli deyə bilmərik, çünki özündən əvvəl malı məli gəlib. Yəni, vacib şəklinin şəkildisi gəlibsə, deməli, bu söz vacib şəklindədir. Düzgün cavabımız oldu C variantı. İndi isə baxaq 6-cı suala. Aşağıdakılardan biri miqdar sayı deyil. Yadınızda qalsın ki, ümumiyyətlə say 2 yerə bölünür. Var miqdar sayı, var sıra sayı. Bu sual tipli sual düşən kimi əslində çox-çox rahat sualdır. Ancaq sual düşəndə miqdar sayı deyil, o dəqiqə elə bir situasiya yaranır ki, sanki müəyyən miqdar sayını istəyir. Ona görə qeyri-müəyyəni görən kimi cavab kimi götürürlər. Ancaq düzgün deyil. Sayın iki növü var. Var miqdar sayı, var sıra sayı. Miqdar sayının özünün də üç növü var. Var müəyyən miqdar sayı, var qeyri-müəyyən miqdar sayı, var kəsir sayı. Deməli, bizə miqdar sayı deyilsə, müəyyəni də, qeyri-müəyyəni də, kəsri də çıxırıq, bizə lazımdır sıra sayı olsun. Sıra sayı da bu variantlardan bircə dənə D variantındadır, 50-ci sözü. 32 müəyyən miqdar sayıdır, 5-də 3 kəsir sayıdır, bir sırada qeyri-müəyyən miqdar sayıdır. Ona görə 6-cı sualında cavabı olacaq D variantı. İndi baxaq 7-ci suala. Biri ismi birləşmə deyil. Yadınızda qalsın ki, söz birləşmələri İsmi və feyli olmaqla iki yerə bölünür. İsmi və feyli. İndi bizə deyir ki, ismi birləşmə deyil, yəni feyli birləşmədir. Yadınızda qalsın ki, əgər əsas tərəf, söz birləşmələrində əsas tərəf ikinci tərəfdir. Əsas tərəf adlarla ifadə olunubsa, bu ismi birləşmədir. Feillə ifadə olunubsa, olacaq feili birləşmə. İndi bizə yenə feili birləşmə lazımdır. Onun kitabı. Kitab burada isim olduğuna görə, deməli, bu olacaq ismi birləşmə. Oxumağın nəticəsi. Burada oxumaq sözü sizi çaşdırmasın. Bizə baxmaq lazımdır ikinci tərəfə, yəni nəticə sözünə. Nəticə isim olduğuna görə B variantı da ismi birləşmədir. Gələnlərin çoxu, çox sayı olduğuna görə bu da yenə ismi birləşmədir. Bizim bildiyimiz və Y variantında da uşaqların oxuyanı. Yalnızda qalsın ki, dıq üstə gəl mənsubiyyət. Feili sifətin öz şəkildisidir. Dıq üstə gəl mənsubiyyət. Ona görə biz dıq üstə gəl mənsubiyyəti görən kimi biz bunu feili birləşmə götürməliyik. Feili birləşmə.
Ona görə D variantı elə feilli birləşmədir. Y variantında da uşaqların oxuyanı, oxu sözün kökü, oxuyan, an, ən feilli sifətdir, ancaq mənsubiyyət qəbul edib. Məsələn, feilli sifət əgər mənsubiyyət qəbul etsə, bu ismi birləşmə sayılır. Bircə dənə bu D göstərən mənsubiyyəti həmişə nəzərinizdə saxlayın. D göstərən mənsubiyyət olan kimi də biz yenə də onu feilli birləşmə götürəcəyik. Çünki D göstərən mənsubiyyət feilli sifətin öz şəkilcisidir. İndi keçək 8-ci suala. Alınma sözləri seçin. Sözlər əsl Azərbaycan sözləri və alınma sözləri olaraq iki qrupa bölünür. Bir sıra səbəblər var ki, məsələn, bunu seçək. Hansı bizim öz sözümüzdür, hansı alınma sözlərdir? Başlayaq bir-bir variantlara baxaq. Təbii sözündə iki sait, qoşa sait var və həmçinin təbii sözündə uzanma da var. Əgər uzanma varsa, qoşa sait varsa, bu alınma sözdür. Deməli, biri götürdük. Utancaq sözünün kökü utanmaq feilidir. Əgər bir söz sadə feildirsə və yaxud kökü feildirsə, yəni feildən yaranıbsa, o sözlər milli sözlər hesab olunur. Ona görə iki də düz deyil, yəni ikini götürmürük. Bahar sözü. Yadınızda qalsın ki, fəsillərdən qış və yay millidir, bahar və payız alınmadı. Deməli, üçü də götürdük. Savad sözü. Əgər bir söz elm təhsillə bağlıdırsa, o söz mütləq alınma olacaq. Deməli, dördü də götürdük. Xəbər sözü. Yenə xəbər sözü elm təhsillə bağlıdır. Həm də ondan əlavə də. Yadınızda qalsın ki, siz istənilən bir sözə, əgər ön şəkilçi əlavə eləyə bilirsinizsə, o söz olacaq alınmaz. Məsələn, tutaq ki, sözün özü vəfadır. Biz bura bi artırırıq, yəni bi vəfa. Deməli, vəfa sözü olacaq alınma söz. Ancaq burada nadinc və nakişi sözü millidir. Nadinc və nakişi. Qalan ön şəkilçili sözlər, ön şəkilçi artıra bildiyimiz sözlər olacaq alınma söz. Deməli, xəbər sözü də oldu alınma. Dayı sözü. Qohumluq bildirən bütün sözlər millidir, əmidən başqa. Dayı sözü də yəni millidir. Deməli, düzgün cavabımız oldu 1, 3, 4 və 5. 1, 3, 4, 5 olan Y variantıdır. İndi baxaq 9-cu suala. Protokolun ardıcılığını düzün. Bu sual beyanın açıq sualına düşmüşdü bir dəfə. Protokolun ardıcılığı nədir? Gündəlik, birinci gələcək gündəlik. Daha sonra gəlir eşidildi 1, 4, çıxış və qərar 2, 3. Deməli, 1, 4, 2, 3 düzgün cavabımız olur C variantı. Belə yadınızda saxlayın ki, məsələn, gündəlik gedirik kursa. Eşidirik, gündəlik, eşidirik, çıxırıq və qərar veririk. Bundan yadınızda saxlayın. Deməli, oldu 1, 4, 2, 3 düzgün cavabımız C variantıdır. İndi baxaq 10-cu suala. Feili xəbərli müxtəsər cümləni seçin. Bizdən iki şərt istəyir. Feili xəbər olsun və müxtəsər cümlə olsun. Deməli, baxırıq. Birinci başlayaq D variantından. Dünənki tədbirdə iştirak edən qızdır. Qız isim olduğuna görə bu ismi xəbərdir. Bunu görən kimi D variantın çıxdıq. Digər variantda işlədi, almışdı, həyəcanlanırdım, görürdüm. Hər biri feildir, yəni feili xəbərdir. İndi bizə lazımdır müxtəsər cümlə olsun. Müxtəsər cümlə odur ki, müftəda və xəbərdən ibarət olsun. Yəni, təyin, tamamlıq, zərflik bunlar olmasın. Yəni, müftəda olmaya da bilər, təkcə xəbər olsun. Ancaq ikinci dərəcəli üzvlərdən biri iştirak etsə, həmin cümlə geniş cümlə hesab olunur. İndi baxaq digər variantlara. Nə etdi, işlədi, kim, qardaşım, nə qədər, çox, harada, tədbirdə, hansı tədbirdə, dünənki tədbirdə. Burada gördüyünüz kimi düzdür, feili xəbərli cümlə olsa da müxtəsər cümlə deyil. Çünki təyin, zərfli istifadə olunub. Deməli, A variantı çıxdıq. Baxaq C variantına. Olanları düşünəndə həyəcanlanırdım. Nə edirdim, həyəcanlanırdım. Nə zaman olanları düşünəndə? Düşünəndə anda əndə feili bağlamadı, ətrafına da söz yığıb, deməli feili bağlama tərkib olub. Ancaq yenə də zərfli istifadə olunub deyə bu da müxtəsər cümlə deyil. C variantı da çıxdı. Y variantında qəlbimdən keçənləri deyəndə sevindiyini görürdüm. Nə edirdim görürdüm, nəyi görürdüm sevindiyini, nə zaman qəlbimdən keçənləri deyəndə. Yenə feili bağlama tərkibi. Z
Zərflik feili bağlama tərkibi ilə ifadə olunub. Yenə zərflik də var, tamamlıq da var bu variantda çıxdı. Qaldı bircə dənə B variantı. İndi diqqətli olun bu cümləni təhlil edək. Elçinin oğlunun gözünün odunu almışdı. Burada gözünün odunu almaq frazioloji birləşmədir. Əgər mən bunun təhlilini bu cür aparsam, gözünün odunu almışdı, kimin oğlunun, elçinin oğlunun, ümumiyyətlə, gözünün odunu almışdı, kimin, elçinin oğlunun. Yadınızda qalsın ki, kimin sualı vermək olmaz. Əgər siz kimin, nəyin, haranın bu sualları verdinizsə, mütləq, yəni bir tərəfdə səhvliyiniz olub 100%. Ona görə cümləni təhlil elədiniz, gördünüz kimin sualı və yaxud nəyin sualı verdinizsə, bilin ki, səhv eləmişsiniz. Ona görə baxaq səhvimiz nədən ibarətdir. Elçinin oğlu 3-cü növdür, oğlunun gözü də yenə 3-cü növdür. Ona görə 3-cü növdə cümlə təhlili zamanı parçalamaq olmaz. Elçinin oğlunun gözünün odunu almışdı, hamısı bir yerdə gedir xəbər. Deməli, indi baxaq 11-ci suala. Hansı cümlələrdə eyni isim həm hal, həm də mənsubiyyə şəkilçisi qəbul edib? Yadınızda saxlayın ki, belə tipli testləri çox diqqətli olun, çox diqqətli işləyin. Eyni isim deyirsə, deməli, mənə isim lazımdır. Və isim də həm hal olsun, həm mənsubiyyət olsun, bir sözdə istəyir. Qonşumuzun qızları gələcək. Qonşu sözün kökü. Qonşumuz bizim qonşumuz, mənsubiyyət. Qonşumuzun yiyərik hal. Deməli, bunu götürdük. Birincini götürdük. Elələrinə inanma, əzizim. Elələri iyi mənsubiyyətdir, ədə yönlük aldı. Ancaq elə sözü axı isim deyil, elə sözü əvəzlikdir. Ona görə bunu götürmürük. Xəstələrimizi başqa yerə göndərdilər. Xəstə sözün köküdür. Xəstələr cəm, xəstələrimiz mənsubiyyət, idə təsirli hal. Yenə mənsubiyyət də var, halda var, ancaq xəstə sözü axı isim deyil, xəstə sözü sifətdir. Ona görə bunu da götürmürük. Dördüncüyə baxaq. Birincilərimizi məntiq yarışına aparırlar. Bir sözün kökü, birinci say düzəltdi yenə, birincilər cəm şəkildisi, birincilərimiz mənsubiyyət, idə təsirlik al. Ancaq yenə birinci sözü say olduğuna görə bunu seçmirəm. Məntiq yarışına, yarış sözün kökü, yarışı, məntiq yarışı, mənsubiyyət, yarışına yönlük al. Yarışına sözü var deyə bunu götürdüm. Deməli, dördü götürürük. İndi baxaq beşinciyə. Beşincidə daxili gözəlliyimizin olması daha vacibdir. Daxili gözəlliyimiz, gözəl sözün kökü, gözəllik, leksik, gözəlliyimiz, bizim gözəlliyimiz, mənsubiyyət, gözəlliyimizin yerik al. Deməli, bunu da götürdük. Düzgün cavabımız oldu 1, 4 və 5. 1, 4, 5 olan da B variantıdır. Düzgün cavab oldu B variantı. İndi baxaq 12-ci suala açıq sualdır. Düzəltmə sözləri seçin. Düzəltmə söz odur ki, kökdən və leksik şəkilçidən ibarət olsun. Qramatik ola da bilər, olmaya da bilər. Başlayaq birinciyə baxaq. Dayaq sözü. Dayaq sözünün kökü dayamaq feilidir. Dayamaq feilindən dayaq ismi əmələ gəldi. Deməli, düzəltmədir. Ürkək. Ürkmək feilindən ürkək. Necə? Feildən sifət yaratdı. Bunu da götürdük. Dalaq sözü sadə sözdür. Bunu götürə bilmərik. Dinləmək sözünün kökünü din götürə bilmərik. Çünki din sözü ilə dinlə arasında heç bir məna əlaqəsi yoxdur. Ona görə sözün kökü dinlə, məkdə məsdərin şəkilisi. Bu da qramatik olduğuna görə bu da sadədir. Bunu da götürmürük. Qaldırmaq sözünün kökü qalmaq götürə bilmərik. Çünki yenə qalmaqla qaldırmaq arasında məna əlaqəsi yoxdur. Ona görə sözün kökü olacaq elə qaldır, məkdə qramatik. Bunu da götürmədik. Xalam gil sözündə sözün kökü xala, xalam mənim xalam mənsubiyyət, xalam gil leksik deməli götürdük. La məkan sözündə sözün kökü məkan, la da burada ön şəkilçidir deməli düzəltmədik. Bunu da götürdük. Düzgün cavabımız oldu 1, 2, 6. İndi baxırıq 13-cü suala. İsimdən düzələn sözləri seçin. Zəhmətkeşlik sözündə sözün kökü zəhmət. Zəhmətdən zəhmətkeş necə? Zəhmətkeşlik nə? İndi məndən soruşanda ki, bu söz hansı nitq səsindən yaranıb? Yenə sonuncu leksiki örtürəm. Zəhmətkeş necə? Deməli, bu söz sifətdən yaranıb. Bunu götürmədik. Narıncı sözünün kökü narınc ismidir. Narınc nə isim oldu? Narıncı necə? Deməli, bunu götürdük.
Mənəvi sözü. Yadınızda qalsın ki, ümumiyyətlə mənəvi də, kimyəvi də, əşyəvi də. Bu sözlər mütləq sadə sözlərdir. Çünki mən bunu kök şəkilçiyə ayırmağa çalışsam belə, burada sözün kökünü mənə götürmək olmaz. Çünki heç bir məna ifadə eləmir. Ona görə sözün kökü olacaq elə mənəvi, sadə sözdür. Sonra baxaq qorxulu sözünə. Qorxulu sözündə sözün kökü qorxmaq. Qorxmaqdan qorxu nə isimdir? Qorxulu necə sifətdir? Yenə nədən yaranıb deyəndə ulu şəkilçisini örtürəm. Qorxu nə? Deməli isimdən yaranıb. Soruşsa ki, kökü nədir? Kökün soruşsa olacaq feil. Dağıntı sözü. Yadınızda qalsın ki, ıntı ilə bağlı biri dağıntıdır, biri də sarsıntıdır. Bu sözlər sadə sözlər hesab olunur. Dağıntı və sarsıntı sadə sözlərdir. Dağıntı və sarsıntı olur sadə sözlər. Məsələn, yazsa ancaq qazıntı, tikinti. Burada sözün kökü qazmaqdan qazıntı olur. Tikməkdən tikinti, çökməkdən çöküntü. Ancaq dağla dağıntının heç bir əlaqəsi yoxdur. Ona görə bu iki söz olacaq sadə söz. Düzgün cavabımız da oldu deməli. Biri 4-dür, biri də 2-dir. Düzgün cavabımız oldu 2 və 4. Deməli, indi baxaq 14-cü suala. Zərfə aid düzgün fikirləri seçin. Nə zaman zaman zərfidir? Yadınızda qalsın ki, nə zaman zaman zərfinin sualıdır. Ancaq sualların hər biri sual əvəzliyidir. Bunu yazıb sizi çaşdıra bilər. Ancaq yadınızda qalsın ki, kim, nə, hara, necə, nə cür, hansı, nə qədər. Bunların hər biri sual əvəzliyidir. Nə zaman sual əvəzliyidir? Zaman zərfi deyil. Deməli, bu düzgün deyil. Yan bayan, dalbadal, rəngbərəng sözləri mürəkkəb zərflərdir. İndi yadımıza salaq ki, babə mürəkkəb zərf yaradır. Ancaq rəngbərəng sözü, cürbəcür sözü və növbənöv sözü mürəkkəb sifətdir. Yəni, bu testdə də dalbadanla yanbayan düzdür. Mürəkkəb zərfdir, ancaq rəngbərəng sıranı pozur. Rəngbərəng sifətdir. Ona görə bunu da biz düzgün kimi götürmək bilmərik. Yəni, götürə bilmərik. Ona görə 2 dəyidir. Zaman zərfləri isimlə ortaq sözlərə malikdir, düzdür. Məsələn, gecə, gündüz bu sözlər yerindən asılı olaraq. Elə ola bilər zaman zərfi olacaq. Elə də ola bilər ki, isim olacaq. Məsələn, deyirəm, gecə düşdü. Axşam düşdü, nə düşdü? Burada olur isim. Amma deyəndə axşam gələcəm, deyirəm nə zaman gələcəm, onda olacaq zərf. Deməli, bu düzdür. Zərf cümlə üzvü olaraq həmişə zərflik olur. Xeyr, zərf cümlə üzvü olaraq həmişə zərflik olmur. Məsələn, tutaq ki, yazıram, yuxarı təmizdir. Burada sual verirəm ki, necədir təmizdir? Hara yuxarı? Oldu mübtəda. Və yaxud yuxarını təmizlədim. Deyirəm, haranı? Yuxarı özü zərf olsa da cümlə üzvü kimi olacaq mübtəda. Yuxarını olacaq tamamlıq. Deməli, həmişə zərflik olmur. Bu yanlışdır. Bəzi sözlər həm sifət, həm də zərf olur. Bəli, bu düzdür. Məsələn, tutaq ki, yazıram gözəl sözünü. Biri var deyirəm, gözəl qız. Necə qız? Qız isim olduğuna görə gözəl burada olacaq sifət. Biri də var deyirəm, gözəl danış. Necə danış? Danışmaq hərəkət olduğuna görə burada olacaq zərf. Deməli, bəzi sözlər həm sifət ola bilir, həm də zərf. Bu da düzgündür. Sonra baxırıq 15-ci. Ümumi şəxsli cümlələri seçin. Ümumi şəxsli cümlələr bilirik ki, fikir hamıya aid olur. Burada bəzən demək olar ki, çox vaxt atalar sözü olur. Amma o demək deyil ki, hər atalar sözü ümumi şəxsli cümlədir. Bir-bir baxmalıyıq. Dərsə vaxtında hazırlaşırlar. Axı, hamı dərsə vaxtında hazırlaşmır. Yəni, kimsə, bu kiməsə aid olandı, 5 nəfərə, 10 nəfərə. Deməli, bu qeyri-müəyyən şəxsli cümlədir. Qeyri-müəyyən. Biri götürməliyik. Meşə çaqqalsız olmaz. Bu atalar sözüdür. Ancaq bu cümləni təhlil eləsəm, deyirəm, çaqqalsız olmaz. Hara meşə? Mübtəda var. Əgər bir cümlədə mübtəda varsa, xəbər varsa, o olur müəyyən şəxsli cümlə. Atalar sözü olsa belə. Müəyyən şəxsli cümlə. Sonra, vaxtsız banlayan xoruzun başını kəsərlər. Kim kəsər vaxtsız banlayan xoruzun başını? Mən də, siz də, bir başqası da. Yəni, hamıya aid olan bir fikirdir bu. Deməli, üçü götürdük. Zahiri gözəllik müvəqqətidir. Yenə baxaq, müvəqqətidir. Nə gözəllik? Necə gözəllik zahiri? Mübtəda var, xəbər var, yenə oldu müəyyən şəxsli cümlə.
Dəlinin yadına daş salma. İndi baxırıq. Dəlinin yadına daş salma. Düzdür, burada müftədanı bərpa eləyə bilərəm. Sən dəlinin yadına daş salma. Ancaq təkcə sən yox, mən də, bir başqası da, o da, bu da. Yəni bu fikirdə hamıya aid olan bir cümlədir. Dəlinin yadına daş salma hamıya aiddir. Ona görə olacaq ümumi şəxsi cümlə. Mübtədanı bərpa eləsək belə, əgər bu təkcə sənə aid deyil, hamıya aiddirsə olacaq ümumi. Məsələn, mən deyirəm, sabah mənə zəng vurarsan. Kim sən? Rahatlıqla bərpa edirəm. Ancaq bu, məsələn, hamıya aid olan bir fikir deyil, yalnız sənə aid olan bir fikirdir deyə onu götürəcəm müəyyən. Amma dəlinin yadına daş salma bu hamıya aid olan bir fikirdir. Ona görə oldu ümumi şəxsi cümlə. Deməli, bu videomuz da burada yekunlaşdı. Mütləq düzgün cavab neçə düzünüz oldu, neçə səhviniz oldu? Şərh bölməsində mütləq qeyd edin. Bacardığım qədər hər dəfə belə sınaqlar tərtib eləyəcəm və sınaqları da belə video şəklində izah eləyəcəm ki, siz də özünüz məsələn baxasınız, hansı suallarda səhvlik edirsiniz, səhv saldığınız məqamlar hansıdır, rahatlıqla öyrənə biləsiniz. İnşallah gələn videolarımızda görüşənə dək kanalıma abunə olmağı, videoları bəyənməyi və şərh yazmağı unutmayın. Hələlik.